Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün Saxçıyan rayonu Masazır qəsəbəsində 33.500 manatla satışa çıxarılmış 2 otaqlı evimizlə tanış edirəm. Qeyd edim ki, evimiz, baxın, hal-hazırda evdə işıq yandırmamışam, çünki günəş işığı rahatlıqla evimizi işıqlandırır. Hal-hazırda evimizin qonaq otağındayım, gördüyünüz kimi pəncərəsinin qarşısı açıq. Qonaq otağı ilə üzbəüz yerləşir sanitar qovşaq. Baxın, sanitar qovşağı, aksesuarların hamısı qoyulub tam hazır. Belə bir yataq otağımız var. Gördünüz mü, yataq otağımız. 33.500 manatla satışa çıxarılıb, real alıcılarımıza endirim də olunacaq. Mətbəx, gördünüz kimi, mətbəximizin də pəncərəsi birbaşa evimizin, gördünüz kimi, öz həyət yanı sahəsinə baxır. Evimizin həyəti, pəncərələrinin reşotkaları qoyulub, gördüyünüz kimi soyuducusu var, su xətti çəkilib, qaz, işıq, hamısı daimidir. Real alıcılarımıza indirim dolunacaq. Qeyd edim ki, evimiz ipotekaya tam yararlıdır, yəni evimizin kupçası var.